Sahibkarın İnkişaf Fondunun hal-hazırda aktiv olan güzəşli kreditlər mexanizmi mövcuddur ki, bu kreditlər üzrə işğaldan azad edilmiş ərazilərdə də sahibkarların maliyyələşdirməsi həyata keçirilir. Digər regionlardan fərqli olaraq işğaldan azad olmuş ərazilərdə iqtisadiyyatın sahələri üzrə prioritetlərə məhdudiyyət qoyulmamışdır. Bu güzəşlərimizdən biridir. Eyni zamanda fond tərəfindən yeni məhsul, yeni mexanizm olaraq zəmanət və kredit faizlərinin subsidiyalaşdırılması mexanizmi artıq fəaliyyətə başlayıb, sahibkarların ixtiyarına təqdim edilib. Bu elektron kredit zəmanət platforması vasitəsilə həyata keçiriləcək. Bu mexanizmin üstünlükləri isə sahibkarların cəlb etmək istədikləri kreditlərin, yəni banklardan manatla aldıqları kreditlərin 90%-dək hissəsinin dövlət zəmanəti ilə əhatə olunması və faizlərinin 10% bənd hissəsinin subsidiyalaşdırılması şərti ilə təmin ediləcəkdir. Sahibkarlar həmin kreditdən yararlanmaqla, yəni bankdan 15%-dək illik faiz dərəcəsi olan kreditlər cəlb etməklə onun 10%-lik hissəsinin dövlət tərəfindən subsidiyalaşdırılmasına nail olacaqdır. Həmçinin burada kreditin müddətinin yarısına dək hissəsi 3 ildən çox olmamaq şərti ilə təbii ki, güzəş müddəti, əsas borcun ödənilməsinə güzəş müddətdə təqdim olunur. Sahibkarların işğaldan azad edilmiş ərazilərdə investisiya qoyuluşuna şərait yaradan mexanizm olaraq təqdim olunur.